Salam, xoş gördük əziz dostlar, əziz ellilər, dünya azərbaycanlıları. Əminəm ki, bizə YouTube səhifələrində rast gələnlər də bizə baxırlar və onlar daha çox bizdən məlumat toplamaq, məlumat almaq istəyirlər. Elə ona görə də çalışırıq ki, hər verilişimizdə bu işin biliciləri, bu sahənin cəfakeşləri müsahibimiz olsun və onlar qədim, qayım yurtyerlərimiz barədə daha ətraflı məlumat versinlər. Bugünkü qonağımız, həmkarım, yazıcı, publisist Miraslan Bəkirlidir. Biz uzun müddət onunla Azərbaycan televiziyasında bərabər işləmişik və mən Miraslan müəllim sizin necə böyük zəhmətlə, necə böyük cəfakeşliklə və məsuliyyət hissi ilə Qərbi Azərbaycanlılar haqqında verilişlər, filmlər hazırladığınızın şahidi olmuşam. Və siz elə öz cibinizin xərci ilə, qoy bunu deyim, yəqin ki, sizdən inciməzsiniz və tamaşaçılar da bilərlər ki, o vaxt başlayan adamlar hansı böyük əzabla, əziyyətlə bu işləri görüblər. Rayonları gəzirdiniz, Qərbi Azərbaycanlıların yaşadığı məkanlara gedirdiniz və yaşlı insanları dindirirdiniz. O insanlar ki, 1918-ci il, 20-ci il, 48-ci illərin şahidləri olmuşdular ki, necə bizi oradan köçürtmüşlər, necə bizə əziyyət vermişlər, hansı əziyyət və məhrumiyyətlərdən sonra onlar Azərbaycanda nəhayət özlərinə bir sığınacaq tapmışlar, amma sonradan yenidən vətənə qayıtmışlar. Və mən istərdim ki, bizim bir qayıdış günlərimiz başlasın və biz sizinlə bərabər bu dəfə Qərbi Azərbaycanın müxtəlif mahallarından Biz Qayıtmışıq adlı verilişlər hazırlayaq, filmlər çəkək. Verilişimizə xoş gəlmişsiniz. Allah razı olsun. Və əminəm ki, sizə əlavə sual verməyə ehtiyac olmayacaq, çünki siz bu işin ustasısınız. Və başlayaq. Nə üçün məhz Qərbi Azərbaycan mövzusu sizin bütün yaradıcılığınızın qırmızı xətti idi? Desəm, cavabınız nə olar? Vətəndaş tapordu, bir cümlə ilə demək olar. Hər kəs doğulduğu ilin, obanın, torpağın, yurdun qədərini bilməsə də, onu hörmət eləməsə, onu tarixləşdirmək istəməsə də, onu yaşatmaq istəməsə, o torpağın övladı deyil. Mən, məsələn, qəlbimdən, ürəyimdən, varlığımdan keçən bir şey olub ki, doğulduğumuz və itirdiyimiz torpaqlara qayıtmaq. İtirdiklərimizin ən böyüyü, indi mənəviyyatımızdır, ədəbiyyatımızdır, tarix abidələrimizdir və s. çox dağıntılarımız olub. Amma ən böyük itirilən şey məhz bizim babalarımızın əsrlərlə qoruduğu torpaqlara qayıtmaqdır. Və 90-cı illərdən bu sahədə siz bilirsiniz, bir yerdə biz mübarizə aparmışıq, bir yerdə çalışmışıq. Sizin də çox böyük kömək izləyib ki, mənə filan kəsdər, bax, bizim yerlərimiz var, bunlar da tarixi bilirlər. Bunlar Şadlinskinə yaxın olublar, filan kəsdən biri olub. Yəni, bizə amalımız olub ki, biz zaman-zaman itirdiyimiz o böyük ağrının içimizdən keçən, içindən keçdiyimiz o ağrıları bir daha yaşamayaq. Və çox təəssüflər olsun ki, bizim qonşumuz... Çürəyimizi yeyib, xəyanət eləyən, arxamızdan qılınç zərbəsi vuran bir toplumdur, deyək. Təhlil xanım, biz, məsələn, mən şəhət təkcə verilişlərdə yox, həm də bədii əsərlərdə Azərbaycanın itirdiyi torpaqlarının, Azərbaycanın yaşantılarının, ermənilər bura köçürüləndən sonra nə qədər hansı məhrumiyyətlərə biz düçar olduqlarımızın hamısını bədii əsərlərdə də verməyə çalışmışam. Siz bilirsiniz, misal, bir 4-5 dinar roman, 5-6 dinar povestlər, onlara hekayələr, onlara mənsub şeylər yalnız Qərbi Azərbaycan havasında, Qərbi Azərbaycanın həm ağrı acılarını, həm də orada yaşadığımız var, o gözəl rənglərin olduğu zamanları yaşamış. Məsələ, bir qəribə bir əsərim var mənim, bir gecənin gəlini. O bir gecənin gəlini erməni məhrumiyyətlərindən Türkiyə gedib, sığınır və orada Azərbaycana gəlib torpağı buğaş qoyub orada ölür. Yəni, böyük arzusudur ki, bana mən Azərbaycan torpağına qayıtmalıyam. Təbii ki, Azərbaycan torpağından da onun yaşadığı Qərbi Azərbaycan ərazisi var. Amma onda Qərbi Azərbaycan torpağı artıq erməninin əlində olduğundan, o da yenə bu torpağa. Məsələn, mən bizim kəndimiz haqqında 300 evi olan bir kənd idi. 1000 səhifəlik bir əsər yazmışam. Kəndim kədərim. Və 1000 səhifəlik də materialı Musad var. O cəmatın Musad xaricə köçən adamlar, 18-dən üzü bəri. Məsələn, Türkiyə getmişdi. Mən inan Allaha, cavan oğlandı da, haradasa bir 35-40 yaşı var. Dodaqları əsəsə danışır ki, bizim orada vətənimiz qalır. Zalim orada heç görməyib o kəndi, cüzə kəndi görməyibdir heç. Amma dodaqları əsəsə, əlmanı iki yerə bölmüşlər. Biri Türkiyəyə qalmış, biri orada qalmış deyirlər. Bax,
bizim millətin böhlüyü ondadır ki, vətənə yurda çox bağlı adamlardır. Hətta o torpağı görməyən, orada yaşamayan, doğulmayan adam oranın təsirini çəkib tarixini yaşadı. Türkiyədən 65-70 yaşına yaxın bir müəllim vardı, təxminən biz. Bir, iki üç il bundan əvvəl yazışdı onunla Facebook səhifələrində. O bir kəndin adını soruşdu məndən ki, filan kənd hardadır siz? Mən açdım bizim xəritəni, baxdım ki, o düşür Amasya rayonunun hansısa bir kəndidir. Dedim, var belə bir kənd. Mənim babalarım oradan, mənim nənəm oradan, nənəm o qədər danışıb. Yəni, o yaşda adam belə görmədiyi, heç vaxt belə bir damcı suyunu belə içmədiyi vətən haqqında bu cür yana-yana danışırdı. Niyə? Çünki valideynləri, atası, anası, babası o torba haqqında həsrəti ilə yaşayıb ölüb. Təlqin, belə deyək. Həm də təlqin edib. Həsrəti bunlar onlarla bir yerdə yaşayıblar. Onun göz yaşları, onun danışdığı hadisələr, kədən də kəndin qulağında belə bir bulaq vardı və hadisə bir oldu, bir oldu. Və o istər-istəməz uşağın canında qanına xoqlar. Məsələm, əmə yeri gəlmişkən, təbii ki, söhbətiniz davam elətdirəcək. Mən düşünürəm ki, bugünkü valideynlər, yəqin ailə quranlar var, filanlar var və nənələr, babalar sağdır. Bu, Facebooka baxmaqdansa, televizorda başa düşmədikləri filmləri izləməkdənsə, bu xatirələri danışsalar, məncə yaddaşları daha möhkəm ola bilər. Və bu hissi mütləq təqrin eləmək lazımdır. Gənc nəsil mütləq və mütləq bilməlidir ki, onun böyük bir vətəni var. Qərbi Azərbaycan adında. 90-cı illərdə mənim mübarizə apardığım oydu. Və bu saat mənim arxivimdə yüzlərlə adamlar var, artıq dünyada yoxdur və onun danışıqları qalmaqdadır. Bunun bir hissəsini efə vermişik, bir hissəsini qalır və bir hissəsini çox şüman ki, verəcək. Mənim yadıma gəlir ki, o vaxt siz bunları belə qol uzun gücü ilə, nə bilim, dava-şava ilə gedib çəkirdiniz. İmkan da yaratmırdılar ki, yox, nə var, oldu, keçdi, getdi, belə bir şey var idi. Çox qəribədir. Bir dəfə Sumqayıtdə yaşayan bir dərələ yazır bir qadına. Həmişə məndə bir xasiyyətə, operata deyirəm, başda nə olsa çəkinə. Çünki elə məqamlar olur ki, sən kameranı qurana qədər da söz otmuşsun. Söz onudursan. Elə qapının ağzına kameranı qurdu, dedim ki, ay Dilbər nənə, nə var, nə yox. Abala deyir, səni tanımıram mən. Dedim ki, mən gəlinim səndən öyrənəm, görəm dərə ləzinə təriyirdi. İnan Allaha, büzmək şey var, açdı bundan dəsmalı çıxartdı, fıratdı belə. Dərə ləz cənnətin bir küçəsi, bala. Təsəvvür et. Dərələyə cənnətin bir küçəsi deyən adam həmən o cənnət küçəsinin uşaqlarına, balalarına, nəvələrinə aşıladır ki, mənim doğulduğum torpaq buradır. Bu artıq bəsdir. Nə tarixdən, nə dəyatdan danışmaq lazımdır. Atanın, babanın, nənənin, mütləq, atanın mütləq dediyi sözlər artıq bu uşağın canına hopur. Bu canı artıq genetik koduna yazılır bu, belə. Mən belə düşünürəm. Bu vətən məhəbbəti, vətən həsrəti qoşa doğulubdur, bilirsiniz, Telli xanım. İnsan övladı nə qədər ağrıya yaxın olursa da, Allah Taala deyir, ağrını çəkən adama verir. Biz bu ağrını çəkə-çəkə itirdiklərimizə baxa bilirik. Amma hər halda hər şey bilən Allahdır. Allah nə edədiyini hamdan yaxşı bilir. Və tez-gec istəməsək də öz həqiqət öz yerinə alacaq. Nə dər ki, 44 günlük müharibədə. Cənab Prezidentin məqsədi də odur ki, bu yaddaş oyana-oyana biz belə rahat şəkildə, ləyəqətli şəkildə, ya ermənilər kimi əlimizdə silahla, bombayla, filanla yox, ləyəqətli şəkildə gedək öz torpaqlarımıza, deyək ki, bu torpaq bizimdir. Amma ən böyük dəhşət mənim üçün odur ki, mən gedəndə orada atamın qəbrini görməyəcəm, nənənin babının qəbrini görməyəcəm. Təbii şeydir, elə xərmanı körəlmək lazımdır. Bütün bunların hamısı əslində şəxsi dərd deyil, taleyin bütün xalqa qıydığı bir ümumi milli dərddir ki, biz bunu yavaş-yavaş sağalda-sağalda, yenə deyirəm, gənclərə güvənə-güvənə, bugün doğulan uşaqlara güvənə-güvənə bu hissi yaşamalıyıq və bunu atlamalıyıq. Elə belə vətən deməklə, ay belə Azərbaycanın bir quşəsidir, bir qoludur, bir hissəsidir, çox gözəldir deməklə yox. O uşaqların yaddaşında bu gözəlliyin dadını, rişəsini aşılamaqla biz bunu eləməliyik ki, bugünkü burada doğulan, nə bilim, Sumqayıtda doğulan, Beyləqəndə doğulan, haradasa doğulan bir qərb Azərbaycanlı övladı hiss eləməlidir ki, bunun böyük bir torpağı var. Deyirəm, mən buna heç şübhə eləmirəm. Çünki 44 günlük müharibədə də bu göstərdi ki, millətin kim olduğunu. Mən təkrar olaraq bir də deyirəm ki, bu millət torpağa çox bağlıdır. Çox bağlıdır, yurda çox bağlıdır. Biz və
o yurt sevgisi, o yurda bağlılıq, o genetik sevgi o torpağa qaytaracaq bizi. Hı-hı. Amma tezə gecə var. Təbii. Mən də görə bilməyə bilər, ola bilsin. Mənim balam da görməyə bilər. Və ola bilsin, mən də görə bilərim. Bursa tək şey prognoz vermək qabaqcından demək çox çətindir. Amma hər halda o yurt sevgisi, hər halda o bulaqların zümzüməsini, o yağışın o belə deyə də şıdırğı yağmağını və yaxud da şimşəyin çaxması və yaxud da quzunun orada mələməsi və s. çox xatırlıdır. Bunlar qaytaracaq bizim yaddaşımızda yaşayan bunlar. Və bayaq siz çox yaralı bir məqama toxundunuz ki, mən gedib atamın qəbrini görməyəcəm. Siz indiyəcən xeyli film çəkmişsiniz, sənətli film. Yazılarınız, bədii əsərləriniz öz yerində. Nə nəticə çıxartmışsınız? Yenə təkrar mən qayıdıram o momentə. Çünki o moment bizim düyün nöqtəmizdir. Niyə biz hər dəfə dağılırıq, pərəmpərənə düşürük? Niyə? Nədir bu? Peyğəmbər Əfəndini yer üzündən silməyə çalışıblar. Əhl-i beyti hamısını qırmağa çalışıblar. Amma onlar dünyanın hər yerinə dağılıb, daha da pöhrələnib. Bax, Qərbi Azərbaycanlılar deyilədi. Biz nə qədər dağıdım, o zəncir dediyiniz nə qədər qırmağa çalışıblar. Azərbaycana, Gürcüstana, Türkiyəyə, dünyanın hər yerinə dağılıb, daha da pöhrələnmişik. Bədi yazıların birində mən çox qəribə bir fikir söyləmişəm. Deyirəm ki, torpaqları daraldıqca böyüyən, insanları öldürüldükcə çoxalan Azərbaycanı mənim. Nə qədər təpkirlər çoxalanda insan özünə bir o qədər gəlir. Qərbi Azərbaycanda yaşayan adamlarda biraz təəssüb daha yaxşı idi. Məsələn, mən şəxsən mən özümdə öz aləmin üstündə, öz kəndim üstündə götürürəm. Mən ermənidən yaxşı olmalıyam. Mən ondan daha irəli getməliyəm. Yəni o prinsip var idi, o milli prinsip deyək də. O olursa mən niyə olmayam axı? Amma ən gözəl prinsip yenə deyirəm ki, o qayıdışdır. Ən gözəl gözəllik bizim gözlədiyimiz, əsrlərlə itirdiklərimiz bizim ora dönməyimiz, bütün unutduracaq hər şey bizə inşallah. Azərbaycanı təkcə fiziki cəhətdən yox, həm də mənəvi cəhətdən, həm də tarixi abidələrini parçalamaqca bir döy, iki döy, xalçalarımızdan tutmuş mətbəximizə qədər hamısını darmadağın edirlər. Bu gün də davam edir. Bu gün də bu davam edir. Çox təəssüf ki, bu gün də davam edir. Və biz onu üzr istəyirəm Tərlə xanım. Biz onu hər şeydən qabaq insanın beyninə, insanın qəlbinə, ürəyinə təsir edən ən gözəl vasitə məhz ədəbiyyatdır, kinodur, filmlərdir. Bunun vasitəsilə insanlar araşdırmaq olar. Elə mən ora gətirmək istəyirəm ki, baxın, siz illər boyu bu məsələ ilə bağlı hazırlamışsınız verilişlər, yenə deyirəm, kitablarınız var və ilaxırı və s. Yəni, bir günlə bahar olmur. İndi şükür Allaha, çox yerdə artıq Qərbi Azərbaycandan bağlı filmlər çəkilir, çox gənclərimiz bu işə daha çox mil göstərirlər. Və mən düşünürəm ki, gələcəkdə bəlkə də bizim də belə bir çox seriyalı filmlərimiz olsun. Çünki bədii film, bədii söz insanların şuuruna daha tez təsir eləyir. Bəlkə biz elə bax, indi Quruluş Osman gedir, Paytaxt Əbülhəmid gedir, türklərin çox böyük tarixi filmləri var. Təbii ki, xərc istəyir, təbii ki, çox böyük qüvvə istəyir, yaxşı ssenarist istəyir bunların hamısı. Niyə bizim filmlərimiz yaranmır? Düzdür, biz çəkirik, yəni sənətli filmlər çəkirsiniz, gedirsiniz, söhbət edirsiniz kimdənsə, bu da böyük bir şeydir, yaddaş da əslində qalacaq. İllər sonra hansısa bir nənənin, babanın xatirəsi və yaxud da hansısa bir gəncin xatirəsi qalacaq. Amma bədii filmin təsir gücü daha böyükdür. Niyə yaranmır bizdə? Mən söhbət Qərbi Azərbaycanlılardan getmir. O boyda Cəfər Cəbbarlı adına studiya var, kino studiyamız var. Qapısı qıfıllı, bəlkə də mənə acıqları tutacaq bu sözü dediyimə görə. Niyə yoxdur? Niyə bizim kino studiyamız işləmir? Niyə filmlər çəkilmir? Axı bizdə çox böyük filmlər var idi. Çox böyük film çəkən rejissorlarımız var idi. İndi, o filmlər indi niyə yoxdur? Niyə yoxdur? Mənə o maraqlandırır ki, bax, bugün təsəvvür gətirin ki, əvvəllər iri-iri kameralar vardı, nə bilim, işıqları, filanı, böyük pavilyonlar. İndi hər yanda hər şey var. Kameraların, amma heç nə yoxdur. Kameraların çəkiliş gücü də xeyli yüksəkdir, keyfiyyəti də. Amma düşünən başlar mı yoxdur, buna cəhd eləyən mi yoxdur, ya həddindən artıq xeyli vəsait istəyirlər. Amma vəsait, pul, mənəvi aclığı heç vaxt öhdəsindən gəlir. Elə xanım, bir şey deyim sizə. Ola bilsin, tamaşaçıların da bəzilərinin xoşuna gəlməyə. Bugün Azərbaycan kinosunda qabaqçı o Azərbaycan filmlərinin ənənəsi demək olar ki, yox dərəcəsində. Çox xırda para şeylərə gedirlər. Məişət mövzasında onlar seriallar çəkirlər. Bax, indi mən adi bir yazıcıyam da. Hansı Qərbi Azərbaycanla bağlı, Azərbaycan tarixinə bağlı hər hansı bir sifarişi versinlər,
Və onu böyük məmnuniyyətlə, heç bir təmənnam olmayandan, heç bir təmənnası, qəpik quruşlarını da istəmirəm, onu hazırım verim. Çünki biz gələcək nəslə saxlayacağımız ən böyük miras. Var dövlət miras budur, bacım. Ona görə eləmək lazım. Məsələn, mənim sürgün əsəri var, rus dilinə tərcümə olunub, türk dilinə tərcümə olunubdur. Bir ailənin Səttar uşağı ailəsinin faciəsi orada. Oxumuşam, siz oxumusunuz, rəy də yazmışsınız ona. O film tarixi bir əsərdir. O film qaçqınlıq, sürgünlük zaman olub, olur və Allah eləməsin, olacaq da bunu. Hətta sözünü bu kəsirəm, mən hər dəfə gənclərlə auditoriyada görüşəndə sizin o kitabınıza misal gətirəm və deyirəm ki, Narın çayı üzərində körpü salan ilk Azərbaycanlı, Qərbi Azərbaycanlı da Əli Səttaroğlu. Əli Musaoğlu. Əli Musaoğlu deyəsən, hə, Əli Musaoğlu. Əli Musaoğlu. İlk Azərbaycanlıdır ki, alimdir. Sürgün həyatında orada qalıb özdə. Qalıb, yetişib, böyüyüb, insut qutarı filan edib və bu böyük bir iş görüb. Və bugün də Azərbaycan oğlu kimi onun adı yaşamaqdadır ölkədə. Və o niyə Ortasiya gedib və niyə Türkistana gedib? Bəli. Çünki onun atası erməni və daşnaq qüvvələrinə qarşı vuruşduğuna görə ailəsini dağıdıblar. Yəni, nəyi demək istəyirəm ki, bu tarixi bir əsərdir. Bəli. Bunu biz filmləşdirsək, bu, bəlkə də ən yüksək mükafat ala biləcək bir əsər ola bilər. Amma heç kimin marağı yoxdur buna. Bu, təkcə Qərbi Azərbaycanların problemi deyil mənim dediklərim və sizin dedikləriniz. Bu, bütövlükdə Azərbaycanın problemi. Bütövlükdə Azərbaycanın problemidir. Axı, biz təkcə 2 milyonluq, 3 milyonluq ermənilər qədər deyilik də. Azərbaycanın sayı, Azərbaycanların sayı dünyada götürəndə neçə milyon. Elə xüsus çəkisi də, hər baxımdan. Həm ağlı, zəkası, elmi, potensialına, intellektinə görə ermənilərdən çox-çox üstündür. Bütün bunların hamısının başında bir məqsəd, bir niyyət dayanmalıdır. Biz bugün hamımız Qərbi Azərbaycanlıyıq. Fərqi yoxdur. Şəklidir, Qəbələdəndir, Şuşadandır. Qarabağda olduğu kimi. Dəxli yoxdur. Bir vaxtlar biz hamımız Qarabağlıydıq. İndi Qərbi Azərbaycanlı olmalıyıq. Buna borçluyuq. Yəni siz yazıçısınız. Mən jurnalistəm. Deyək ki, bir başqası rejissordur. Gəlin yığışaq. Bir şey çəkək, bir film qoyaq ortalığa, bir serial qoyaq ortalığa. Söhbət məndən sizdən getmir də. Yəni, bizim hər il institutlarımız filan qədər rejissor istisal eləyir, dırnaq arası deyək, nə bilim, scenarist istisal eləyir, hanı bilər. Və bu da böyük bir dərdimizdir də bizim. Vallahi onu yönləndirmək lazımdır, Telli xanım. Ona, yaradıcı adamlar 5 il təhsil alırlar və gəlirlər, heç nə bilmirlər. Bugün istehsal olunan filmlər, bugün istehsal olunan qısa metrajlı, onu da yerə gəlmişdir, deyəm, Azərbaycanda qısa metrajlı filmlər başlayışdır, yox dərəcəsində demək olar ki. Məsələn, Sovet dönəmində Gürcülərin qısa metrajlı filmləri var idi. Ona baxırdın, məsələ, 2 serialı, 3 serial filmdən ala bilmədiyin nəticəni bundan ala bilirdin. Bax, elə şeylər ilə. Məsələn, mən öz gücümlə, öz xaricimlə eləmişəm, 5-6 dənə qısa metrajlı film çəkib, Qərbi Azərbaycanla bağlı çəkib hazırlamışam. YouTube səhifələrinə paylaşdığım da var, paylamadığım da var. Amma bizim əsas görəcəyimiz iş bundan sonradır. Və Telli xanım, biz artıq o bayaq söhbət çəkişdən qabaq söhbət elədik, o payız dövrü insanı yarpaq tökümü deyil, ürəyin sökümü deyil. Bundan sonraki nəsillərə, gənclərə biz yer verib, onlara biz estafetanı verməliyik. Biz eləyə bilmədiyimizi, biz əlləşdiyimizi, çalışdığımızı nə görə bilmədiyimiz ki, öyrətməliyik ki, onlar görsünlər, onlar həyata keçsinlər. Gənc qüvvə başqadır, gənc zəkası başqadır, gənc ağlı başqadır və gəncin ömrü də bizimkindən uzundur ki, biraz o işləri görə bilsin. Bax, əladır, gözəl fikirdir. Bizə oxudurdular, bizə təhrik edirdilər ki, kitab oxuya, bizə təhrik edirdilər ki, hekayə yazaq, məktəbdə, orta məktəbdə. İndi hansı uşağı, hansı tədris proqramında öyrətməyə çalışırlar. Var mı belə bir şey? Valla var da yox da. Həm var, həm yoxdur. Bilirsiniz, elə bir zamanda yaşayırıq, Telli xanım, bütün istəyən adam hər şeyi əldə etməyi bacarır. Məsələ, bir adam bir yerə ağlayanda, tutaq ki, mənim barmağım ağrır, məsələn, bu da nəsə bir problemi var. İnternetdə girirlər, neynirlər. Və yazan, pozan adam da, istəyən adam da internet və yaxud da ki, müəllimlərlə əlaqə saxlayıb, onları öyrənə bilir. Dərsliklər yenidən yazılır. Sadəcə olaraq istək olsun.
dərsliklər yenidən yazılmalıdır. Proqramlarda dəyişiklik olmalıdır. Yəni təkcə Azərbaycanın, deyək ki, qərbi ilə bağlı tarixi öyrənmək lazımdır. Bütün Azərbaycanın tarixini öyrənmək lazımdır. Böyük Azərbaycanın tarixini öyrənmək lazımdır. Siz mən başa düşdünüz, mən nə demək istəyirəm? Böyük Azərbaycanın tarixini. Yəni bizim olan təpkilərdir bunların hamısı və Telli xanım bu təpkilə belə deyir. Bu erməni-rus məsələsidir. Mən elə gəlir, yenə deyirəm, mənim fikrim subyektiv ola bilər. Azərbaycan xalqının potensial gücünü, Azərbaycan xalqının genetik kodunu öyrənəndən sonra, onların potensial gücünü bilərəkdən sonra bu təpkilər bizim başımıza gəlir. Mən bunu elə belə demirəm, tarix faktlarla deyirəm. Bax indi biz uşaq ki, bir hər hansı bir belə deyək də, indi bir yazıçı haqqında, tutaq Topçubaşov haqqında bir şeydir. Bu artıq gələcək nəslə. Bax indi yeri gəlmişəm, bir şey də mən bir çiləy də siz bəxş çiləy elədiniz, bir çiləy deməli. Biz Hüseyin Qulu xanı haqqında hələ öyrənməmişik. Hüseyin Qulu xanın qəhrəmanlığı haqqında biz nə filmlər çəkmişik, nə fərdi başda əsərlər yazmışıq. O əslində o çox böyük tarixi əsərlər üçün bir mənbədir. Elə bir dövlət olmuyor ki, 25 il, 23-25 il İmperiya qarşı vurursun. Bir xanlıq, belə də biraz bir xancığazlıq, bir İrəvan xanlığı 25 il buna qarşı vuruşur və udandan sonra onlar nə tərcan paşanlıq ediblər. Bax, bizim nə qədər belə tarix materiallarımız var. Nə qədər belə yazılası bədii əsərlərimiz var. Nə qədər belə çəkiləsi bədii filmlərimiz var. Nə yazırsınız? Mən həmişə dərdlərimizdən yazmışam. Ağrazlarımızdan yazmışam. Amma bugün qayıdışdan yazıram. İnşallah. Çünki o artıq 44 günlük müharibədən sonra Xankəndimiz, Şuşamız özümüzə qayıdandan sonra Qərbi Azərbaycana artıq yol xəritəsi məlum olduğuna görə biraz içimdə bu çiçəklər daha böyüyübdür. Bu söhbətə təkrar qayıdacaq. Allah qoysa, Allah qismət eləsin. Tamaşaçılar, əziz ellilər, əziz həm yerlilər, təkcə Qərbi Azərbaycanlılar yox, bütün Azərbaycanlılar. Ən böyük arzumuz budur ki, siz hər axşam uşaqlarınıza bir nağıl danışasınız. Bu nağılın adı olsun Vətənə, Qərbi Azərbaycana qayıdış nağılı. Bunu özünüzə uydura bilərsiniz, nənələrinizdən, babalarınızdan da eşidə bilərsiniz. Hansısa kitabdan, hansısa romandan da eşidib, yadınızda saxlayıb deyə bilərsiniz. Amma əsas odur ki, uşaqlar qulaqlarında sırğa eləsinlər. Bizim bir vətənimiz də var, o da Qərbi Azərbaycandır. Gələn görüşək edək.